Aktrisa Pərvin Abiyeva son açıqlaması ilə gündəmə gəlib. Yeni Sabah az xəbər verir ki, rəngarəng səhər verilişinin qonağı olan sənətçi rəsmi nikahın onun üçün önəmsiz olduğunu deyib. Mənim üçün o imza önəmli deyil. Rəsmi nikah tək Azərbaycanda deyil, bütün dünyada önəmlidir. Amma mənim üçün sənət olaraq önəmli deyil. Mənim üçün nikah imzasından daha önəmli olan dini kəmindir. Aktrisanın bu fikirləri sosial şəbəkələrdə bir mənalı qarşılanmayıb. Bəziləri bu sözlərə görə Pərvini tənqid atəşinə tutublar.